Əslində məsələ qərarın getdirir. Söhbət ədalətin bərpo olmasından gedir. Bir demokrat dedikcə bəzi insanlar elə başa düşürlər ki, nə isə Qərbdən, Avropadan gətirib Azərbaycanına qoymaq istəyirik. Qətiyyən belə bir düşüncə də yoxdur. Azərbaycanda demokratiya o deməkdir ki, demos və kratia. Bunlar xalqın gücü deməkdir. Xalqın səsi deməkdir. Xalq öz gücünü bələdçərlər etməlidir. Biz Azərbaycan cəmiyyətinin güzgüsü olmağa çalışırıq. Bu sözləri Kanal 13-ün rəhbəri Anar Orucov açıq söz verilişində çıxışı zamanı bildirib. O qeyd edir ki, əslində media nümunəsi yaradaraq həm cəmiyyətin problemlərini işıqlandırırıq, həm də siyasi kəsimlərə yer verməkdəyik. Ətraflı öz diniləndirəcəyik. Biz Kanal 13 olaraq çalışırıq, heç vaxt mövqeyə qoymırıq. Çox fərqli siyasi kəsimləri, siyasi qrupların təmsilçilərini bura elə Fuad bəyin önüzə daxil olmaqla Fuad bəy təmsil etdiyi siyasi partiyaya və bloka daxil olmaqla həmişə hər kəsi dəvət edir ki, onlar öz fikirlərini bildirsinlər və bir media nümunəsi yaratmağa çalışırıq ki, bax baxın, sizin ictimai televiziyasında bunu eləməlidir. Ay Azərbaycan iqtı, Azərbaycan hökuməti ki, o bütün siyasi kəsimləri bura cəlb eləməlidir. Bütün ictimai kəsimləri, fərqli ictimai təşkilatları, qeyri-hökumət təşkilatlarını, jurnalistlər dəvət eləməlidir bura. Amma siz bunu etmirsiniz və bunun əvəsində bunu eləyən bir media ortuya çıxır. Və mən demirəm ki, məhz bu işi üstləmək üçün biz fəaliyyət göstəririk, amma şübhəsiz ki, bizim media fəaliyyətimiz əgər tərəfsiz və qərəzsiz fəaliyyətdirsə, biz Azərbaycan cəmiyyətinin güclüsü olmağa çalışırıq və bu baxımdan da elə Azərbaycan müxalifətinin çox fərqli kəsillərinə də yer verməkdəyik. Mən e, bu sorğuya gəlməmişdən əvvəl biz zaman-zaman sorğular keçirtirik, bunu bilirsiniz. Məsələn, e, bir müddət əvvəl biz bir sorğu keçirmişdik ki, siz e, əgər vəziyyətinizdən narazısınızsa, iqtisadi və sosial vəziyyətinizdən narazısınızsa, bu narazılığı e, ötən bir lərzində belə göstərmişəm. Bu bu sorğu da bir 30 minnən çox insan iştirak edərmişdi. 1-ci bəb səfələmirəmsə bu idi ki, mitinqinə çıxmışam, etiraz aksiyasına qoşulmuşam. 2-ci bəb buydu ki, evdə yoldaşlarımla bu barədə danışmışam. 3-cü bəb buydu ki, öz özümə danışmışam, heç kimə deməmişəm çünki qorxuram məni tutarlar. 4-cü bəb buydu ki, keşmən hər kəsdən razıyəm və bu cəmiyyətin belə deyim də o içindəki fikirləri insanlar. Məsələn, elə başqa bir nümunəyət keçin bu o bu mövzu münasibində niyə uşaq pulu ilə bağlı pulu hər kəs istəyir amma etiraz aksiyasına çıxmır deyə bir sorğu keçirtdik. Biz onu ikinci kanalımıza keçirdiq, Bakı FM kanalında və ən çox səs verən e, bu bənd idi ki, e, çıxmaq istəyirəm, amma qorxuram polis məni tutar. Yəni uşaq pulunu istəyir insanlar, amma çıxıb onu tələb eləməkdən çəkinirlər. Çünki insanlar da haqlıdırlar, xalqa haqq vermək lazımdır. Çünki ölkələrdə bir dəyənəklə rejimi qurulub, bir polis rejimi qurulubdur.